Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərinin mərkəzində, prospekt yolunun kənarında çıxarışı əldə olan ipotekaya tam yararlı 3 otaqlı bir mənzil çəkib sizə təqdim edirik. Mənzilimiz 16 mərtəbəli binanın 8-ci mərtəbəsi. Ümumi sahəsi 90 kvadratdan ibarətdir. Mənzilin qonaq otağıdır. Düz yolun kənarıdır. Heydər Parkına yaxın, əsas yolun kənarı, Təzə Bazara yaxın. Qonaq otağıdır. Qonaq otağından keçirik. Burada mətbəx hissəsidir. Sağ və sol hissələrə mebel yığa bilərsiniz. Bu hissələr döşəmə istipoldur. Təmir əladır. Orta mərtəbə, orta blokdur. Tam yaşayışlı bir mənzildir. Bina tam yaşayışlıdır. Su, qaz, işıq, lift daimi şəkildə istifadə olunur. Mənzilin əsas seyf qapısıdır. Daxil olduqda bu hissələr koridordur. Burada yerləşir bizim uşaq yataq otağı, sanuzelimiz, qonaq otağı, qonaq otağının baş tərəfində mətbəx çəkib sizə təqdim elədik. Mənzilin əsas yataq otağıdır. 90 kvadratdır. 16 mərtəbəli binanın 8-ci mərtəbəsidir. Qiymət 148 min manat, çıxarış əldədir, ipoteka yararlıdır. Keç arxa tərəfdə çək. Burada iri bir yer var. Bura istədiyiniz ölçüdə geniş bir mebel yığa bilərsiniz. Burada belə bir boş yer var və buradan çıxırıq eyvana. Gəl, eyvanı çək, panoramasını çək. Deməli çıxırıq eyvana, buradan çək belə parkı, yolu, prospekti. Gördüyünüz mənzil bu hissədə yerləşir. Mənzilə baxmaq istəsəniz yuxarıda, ortada qeyd olunan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.